Gəzmək yaxşıdır. Ay, sağ ol. Maşallah. Əməliyyatımızdan bir gün keçib, Fatimə xanım gəzintiyə çıxıb. Ağrıyan yerin yoxdur ki, Fatimə? Yox. Ay, sağ ol. Tetrakord əməliyyatından bir sutka keçib, Fatimə xanım gəzir. Şükür Allah'a yaxşıdır, heç bir şikayəti də yoxdur. Tetrakord, yəni gərgin onurğa beyni sindromu münasibətilə əməliyyat olunub. Bir özün də gəz görüm, özün də gəz, qızım. Gəz, gəz, qorxma, qorxma, gəz. Ay, sağ ol. Ay, sağ ol. Yaxşıdır, gəl, gəl gedək.